Hər kəsin yaralı yeri, qiymətlərin baha olması bazarlarda alıcı kütləsinin sıfıra enməsi məsələsidir. Sakinlərdən soruşduq, qiymətlərdən razısınızmı? Qanun üçün bazardakı vəziyyətdən hazırladığı reportajı izləyək. Ayda neçə dəfə bazara gələrsiniz? Bazara qədər deyəndə ki, ayda iki dəfə gələ bilərsən, 10 dəfə gələ bilmirsin. Pensiyam namı olsa çatmır bu bazarda ayın olmağa. Orada nə var ki? Qiymətlər sizi qan eləyir? Yox. Nəyə görə qan eləmir? Qan eləyir, orada ki, pensiya alan adamı nə qan eləməlidir? Elə qiymətlərdir ki, dəhşət qiymətlərdir. Nənədən, sumaqdan, lavaşdan, zərköykdən, zəfərəndən, hərcində 1 manat, 2 manat, 3 manat, manat yarım, 50 köpik. Allah bərəkət versin, dolandıqda. Alıcı var mı? Alıcı hərdən gəlir, hərdən gəlməyir. Olanda olur, olmayanda olmayır, nənə qurban. Bazardakı qiymətlərdən razısınız? Yəni, belə normal alış-veriş eləyirik, amma ki, dünya standartlarına görə götürsək, hal-hazırda elə bilir, respublikamızda qiymətlər biraz daha yüksəkdir, xüsusilə də meyvələrdə. Daha çox da ixrac edilən meyvələrdə, amma ki, yəni, hal-hazırda çox da vəziyyət pisdir, yəni, qane edici vəziyyətdir. Ayda neçə dəfə bazara gəlir? Ayda belə standart götürsək 2 dəfə. 2 həftədən bir ümumi alış-veriş eləyirik. Qazan qaynayır, Allah min bərəkət, min bərəkət, nənə qurban. Axırı kiməsə əlçə atmıyır ki, kiməsə getmir ki, borc eləmir ki. Ümumiyyətlə, marketlərə baxdıqda bazardakı qiymətlər daha qanə edicidir. Çünki belə təbii məhsul olduğuna görə məncə qiyməti yaxşıdır onun üçün. Ayda neçə dəfə bazara gəlir? Haradasa ayda 1-2-3 dəfə gəlirik, baxır da olucu. Bazardakı meyvələrin qiyməti ilə təbii ki, razıyam. Səbəs edir, aylıq büdcəmiz. Təbii ki, aylıq büdcəm gündəlik bura gəlsəm bəs eləməz. Həftədə bir dəfə, iki dəfə gəlib özümə lazım olan məhsulu almağa bəs eləyir. Ben Azerbaycan'a yeni geldim. Daha önce 5 yıl önce Azerbaycan'da yaşamıştım. Tabii o zaman 100 dolar verip 78 manat alıyorduk. O zaman fiyatlar çok çok yüksekti. Yani Türkiye ile mukayese ettiğiniz zaman. Ama bugün bundan 2 ay öncesine kadar fiyatlar çok iyiydi. Ama Türkiye'de devalüasyon olduktan sonra yani doların fiyatı 2 katına çıktıktan sonra Türk parasıyla baktığınızda fiyatlar maalesef biraz yüksek kalıyor. Ama Azerbaycan fiyatlarıyla mukayese ettiğinizde ben fena görmüyorum. Daha önemlisi Azerbaycan'da yediğimiz bütün gıdalar tabii. Biz biraz da bu tarafından bakıyoruz.